İkinci Qarabağ müharibəsinin iştirakçısı, xüsusi təyinatlı dəstənin giziri İskəndərov Emil Şuşa uğrunda gedən döyüşlər zamanı həlak olub. Onun xatirəsi göz astığı Sumqayı şəhərində yaşadığı binanın divarına dostları tərəfindən barelyefi qoyularaq əbədiləşdirilib. Nə qədər üzücü də olsa, nə qədər də hamımız üçün kədərli bir gün olsa, vətən uğrunda tökülən qanlar üçün vətəndir. Bu barelyefi asmaqda məqsədimiz odur ki, gələcəkdə 10 il, 20 il, 50 il, 80 il, 100 il burada böyüyən uşaqlar görsünlər ki, bu binada necə bir qəhrəman, igid bir oğlan yaşayıb. Və hamısı bu cür həyat yolunu seçsinlər, bu həyat yolunu seçsinlər. Hamı bilir ki, bu papağı başımıza qoymağa indicə ixtiyar verdilər bizə. Bu şəhidlər verdi ixtiyarı bizə. Yəni biz də əziyyət çəkdik 92-dən 97-yə qədər. Müəyyən uğursuzluq oldu. Başa çatdıra bilmədik. Ona görə də bunlar üçün iş qaldı. İndi Allahın köməkliyi ilə, Allahın köməkliyi ilə o getdi ki, bu balaca balasına iş qalmasın gələcəkdə. Biz 92-də müharibəyə gedəndə Emilin də 2 yaşı var idi. 2 yaşı vardı. Bugün onun 3 yaşında bir övladı qalıb, 4 aylıqda bir övladı qalıb. Amma qürurludurlar. Qürurludurlar ki, belə bir kişinin övladlarıdırlar. Bütün şəhidlərimiz üçün mən baş əyirəm. O bizim qürurlu oğlanlar həmişə sinəsin qabağa verir. Heç vaxt başı əymir ki, məndən keçsin, kiməsə dəysin. Bu bir qardaşıdır, bir qardaşı da döyüşdən bu münasibətlə, səfərbərliklə çağırılmışdı. Bu da qayıdıb gəlib, şükür Allaha, yəni bunun simasında bütün qayıdan əsgərlərimizə kömək olsun. Bu qardaş da hazır idi getməyə, dedim ikisi gedib, biri yanımda olsun, ailə var, uşaq var. Daha bu qədər. Bütün cavanlar, xahiş edirəm. Bu kiçik həyatda bir-birinizin qədrini biləsiniz.